Azərbaycanda tez-tez insanların əmlaklarının qanunsuz olaraq sökülməsi hallarına rast gəlinir. Sahibkar Nazim Bəy Dəmirli də bu hadisə ilə üzləşib. Belə ki, o sahibi olduğu ərazidə abadlaşdırma işi aparmaq istəyib, lakin heç bir məhkəmə qərarı olmadan onun əmlakı sökülüb. Ləşdirilib və ərazi də mənim tex pasportumda olaraq və çıxarışımda olaraq tam mənim mülkiyyətimdədir. Və tikinti məcəlləsinin müvafiq maddəsi, səhv etməsində 97-ci maddəsidir. Bu maddədə hansı tikililərə icazə verilmir və icazə almaq üçün tələb olunmur icazə, xüsusi icazə lazım deyil. O cümlədən el dilində desək besetka, yəni bizə xəstələr, müraciət edən xəstələrin və həkimlərin dincəlməsi üçün, çay içməsi üçün və yaxud siqaret çəkməsi üçün bilirsiniz ki, son qərarlara görə deyək, qapalı yerlərdə siqaret çəkmək qadağandır. Onların bir, deyək, burada bu ehtiyaclarını ödəmək üçün biz öz həyətimizdə, təkrar edirəm, tam mülkiyyətimdə olan həyətimdə deyək ki, besetka tikmək niyyətimiz var idi və xüsusi əsaslı tikili deyildi. Bunun dünən biz şahid olduq tikindi başa çatan zaman Nizami rayon mənzil istismar sahəsinin rəisi gəldi. Əvvəlcə dedi ki, siz bizə hörmət eləmirsiniz. Siz gedin Ercunun rəisindən görüşün, filankəs müəllimlə. Mən də izah elədim ki, mənim sənədlərimi mən sizə təqdim eləmişəm və bu besetka üçün də xüsusi bir icazə lazım deyil, layihəni təsdiq etmək lazım deyil və mən zamanında Milli Məclisdə tikinti fəaliyyəti haqqında qanunun əslində işçi qrupunun rəhbəri olmuşam. İcazələrin necə alınmasını, nə üçün alınmasını da çox gözəl bilirəm. Nə qədər izah eləsəm də, bəlli ləhcədə kobud mənlə davranaraq, biz buranı uçurdacağıq, ya gedin icra hakimiyyətindən icazə alın. Və sonda da görünən hadisə 20-yə yaxın kənar şəxslərin və onlarla polisin müşahidəti ilə mən başa düşmürəm, qanunsuz tikilidirsə belə, onun bir sökülmək ədəbi var, qaydası var. Yəni, xəbərdarlığı var, öz vəsaitim hesabını özüm sakitcə sökə bilərdim. Əgər qanun var isə, məhkəməyə müraciət edə bilərdilər, söktürə bilərdilər. Bütün bunların baş keçir. Elə bil ki, erməni kimi davrandılar və mənim kifayət qədər maddi və mənəvi ziyan vurdular. Burada iş gününün axırına qalmış, yəni saat 17 ərəfələrində bura daxil oldular və mənim mülkiyyət hüququmu kobudcasına pozdular və kifayət qədər də ciddi ziyan vurublar. Və sonda da onlar mənə, deyək ki, Nizami rayon icra hakimiyyətinin vəzifəsini icra edən qərib müəllimlə görüşməyimi tövsiyə elədilər. Dediyim kimi, Mənzil İstismar İdarəsinin rəisi, adı yanımda deyil, Ramsenlə belə bir ad çəkdilər. Onunla görüşməyimi tövsiyə edirlər və hörmətlə yola qoymağımı tövsiyə edirlər. Mən də bəlli məsələlərlə bağlı mənim heç bir kəslə, heç bir danışığım olmayacağını dedikdən sonra belə hadisəni törətdilər. Mənim bir sualım var. Polis indiki dövrdə hər hansı bir məmurun qanunsuz göstərişini niyə icra etməlidir? Niyə ona şərait yaratmalıdır. Biz təbii ki, prokurorluğa vəzifəli şəxslərin hərəkətlərindən şikayət vermişik. Polisin bura hansı səbəbdən gəlməyini araşdırmaq üçün Daxili İşlər Nazirliyinə müraciət etmişik. Eyni zamanda ölkə başçısı Prezident İlham Əliyev mən şəxsən müraciət etmişəm ki, mən necə sahibkarlıq fəaliyyəti göstərə bilərəm ki, mənə yerli icra hakimiyyətləri belə maneələr yaradırlar, mənə maddi və mənəvi ziyan vururlar. Bir daha təkrar edirəm, mənim mülkiyyət hüququm pozulub və təbii ki, biz vurulmuş ziyanı ekspert rəyini alacağıq və məhkəməyə də müraciət edəcəyik rayon icra hakimiyyəti. Ancaq belə hadisələr Azərbaycanda çox təkrar olunur və mən öz şəxsi məsələmi belə ictimailətmək niyyətim yox idi. Sadəcə onu demək istəyirəm ki, insanlar axı niyə rüşvət verməlidirlər? Niyə korrupsiya deyək ki, çişəklənməsinə şərait yaratmalıdırlar? Mən rüşvət vermədiyimə görə bu işi mənim başıma gətiriblər. Mən hesab edirəm ki, ölkə başçısına buradan müraciət edirəm. Sahibkarlığa dəstək olursa, sözdə yox, əməldə olmalıdır. Siz, mən xahiş edirəm, tabiçiliyində uzun olan insanlara bir daha xatırlatmağı biz vətəndaşlar olaraq borc bilir gözümüzə ki, onlar vətənə, dövlətə və verilən vəzifəyə xidmət etməlidirlər, xalqa xidmət etməlidirlər. Əgər mənim bir səhvim işim varsa, qanunsuz bir fəaliyyətim varsa, təbii ki, xəbərdarlıq olunmalıdır. Və biz bunu mübahisələndiririksə, məhkəmə müstəvisinə çıxmalıdır. Yoxsa qolu zorlu, kimin qolu zorluysa gəlsin, o birisi hüquqa
hörmət edən şəxsi əzib keçsin, sonra da vətəndaş aylarla, illərlə məhkəmələrdə sürünsün, vəsait xərcləsin ki, hüquqlarını bərpa eləməyə. Mən o adamlara dünən təkrar edirəm, dedim, birinci ləhcə ilə danışmayın. İkincisi, mənim obyektimi və ya mənim mülkiyyətimi sən toyuqini niyə adlandırırsan? Yəni belə aşağılayıcı ifadələr işlətdilər. Mən də təbii ki, buna təpki göstərdim və şikayət edəcəyimi, get biz dövlətik, get hara şikayət edirsən, get. Yəni bu nə danışıqdır? Təxminən bir neçə ay bundan qabaq buranın həmin icra başçısının, əvvəlki icra başçısı buradan kənarlaşdırılıb bu məsələlərə görə. Müxtəlif məhəllələr, yəni Nizami rayonunda satılmayan bir dənə park qalmayıb, bir dənə bağ qalmayıb, səkiləri tamam satılıb, bütün yaşılıqları məhv edilib. Mən burada şərait yaratmışam öz mülkiyyətimdə və şərait yaratmaqda da davam edirəm. Yeri gəlmişkən, bizim işçilərin 5 nəfəri keçmiş polkovnikləri, 30 ilə yaxın hərbidə xidmət etmiş şəxslərdir. Polkovnik rütbəsində ehtiyata buraxılıblar və birinci Qarabağ müharibəsinin iştirakçılarıdır. Onların o el dilində desək, kurilkaları üçün mən bu şəraiti yaradırım, məndən xahiş etmişdilər, bir besedka tikin, mən də onu tikirdim. Yəni bu qədər insanların gözü qarşısında mənə bir sahibkar olaraq bu hadisələri törədənlər təbii ki, məsuliyyətə cəlb olunmalıdırlar. Ancaq məsuliyyətə cəlb olunmaq illərlə davam etməməlidir. Yəni mənə belə təcavüz edənlər digər sadə vətəndaşların görü başına nə oyun gətirirlər. Mən bir daha kütləvi informasiya vasitələrinə təşəkkür edirəm bu məsələni işıqlandırdıqlarına görə və məmurlara qarşı mübarizə, yəni qanunsuz iş görən məmurlara qarşı mübarizə həmişə davam etməlidir. Hüquqşünas Nicat Gözəlov deyir ki, icra hakimiyyəti orqanının bu halda əraziyə daxil olub, məhkəmə qərarı olmadan söküntü aparması qanunsuzdur. Lakin icra hakimiyyəti orqanları köhnə prinsiplərindən əl çəkmirlər. Bunun üçün də vətəndaşlar gələcəkdə bu problemlə üzləşməmək üçün məlumatlı olmalıdırlar. Daşınmaz əmlak və daşınar əmlaklarla bağlı qanunvericilikdə çox dəyişikliklər aparıldı və bu son bir neçə ildə aparılan dəyişikliklər əsasən dövlət başçısının təşəbbüsü ilə insanların öz fikirlərini sənədləşdirilməsinin asanlaşdırılması üçün həyata keçirildi. Lakin təəssüflər olsun ki, hələ də bu məsələdə məmur öz başçılığı davam edir və ən azından qəbul edilmiş qərar və sərmanların heç birisi normalda icra olunub. Bu məsələ ilə bağlı olaraq indi ümumi narahatçılığı da nədən ibarətdir? Yəni, bir adamın birinci əmlakların daşınar və daşınmaza bölgüsünün doğrusunu müəyyən etmək lazımdır. İkinci məsələ nəzərdə tutmaq lazımdır ki, əgər daşınmaz əmlakdırsa, bu daşınmaz əmlak yerin təkinə birbaşa bağlılığı olan əmlakdır. Yəni, mən sadə dillər deyirəm, çünki və bu bağlılıq da onun konstruksiya formatına görə nəzərdə tutulur da. Yəni, örgülər, fundamentin qoyulması, dərin özünün qoyulması və s. Bu baxımdan da, əgər bir kəs öz daşınmaz əmlakının daxilində abadlaşdırma işi aparırsa, o cümlədən də hər hansı bir söhbət yeri və hatta oturmaq üçün yerlər düzəldirsə, bundan ötürü heç bir icra hakimiyyətindən razılıq almağa ehtiyac yoxdur. Yox, bir kəs əgər bir evi dikirsə və bu evin hündürlüyü mənzil məcəlləsində, o cümlədən də ikinci məcəlləsində, ikinci şəhərsalma məcəlləsində nəzərdə tutulan parametrlərə uyğundursa, sadəcə icra hakimiyyəti orqanının məlumatlandırma prosedürü həyata keçirilir, yəni eskiz layihə ilə birlikdə məlumatlandırma verilir və bir ay ərzində həmin orqan tərəfindən heç bir cavab verilməsə, bu artıq ikincinin aparılması üçün razılığın verilməsi kimi qəbul olunur. Yəni, sizin də dediyiniz məsələ ilə bağlı hesab edirəm ki, əgər nəzərdə alırsaq ki, mənzil istismar sahəsindən gedirsə söhbət, hələ 2009-cu ildə yeni mənzil məcəlləsi qəbul edilərkən, artıq mənzil istismar sahələri Ümumiyyətlə Azərbaycan Hüquq Leksikonundan çıxarılıb və belə bir legitim bir qurum yoxdur. İkinci məsələ ondan ibarətdir ki, əgər həqiqətən də bu məlumatlandırma tələb olunmurdursa da belə icra hakimiyyəti orqanının həmin əraziyə girib hər hansı bir söküntü aparması və yaxud da irad bildirmək hüququ da yoxdur, legitim sahibi. Buna görə də yenə deyirəm, daşınmaz əmlakla daşınar əmlakı hələ biri-birindən
ayıra bilen hakimiyyət organı sadece köhnə prinsiplerinden əl çəkdilər və evdəşdə də vətəndaşlarımız bundan bağlı maraqlı olmalıdırlar.